xanımlar gözəl olmaq istəyirik. Gözəl yeməkləri bişirməyi də sevirik. Sağlam olub dəblə ayaqlaşmaq istəyirik. Dincəlmək, istirahət önəmli. Təhsil isə bizdə şərtdir. Həyata dair hər şeyin gözləməyin xeyri var, izləməyin xeyri var. Xoş gördük dəyərli izləyicilərimiz, Lider kanalında həftə içi 5 gün izlədiyiniz, etibar etdiyiniz, güvəndiyiniz və bizimlə hər zaman doğma izləyici olduğunuz xeyri var. Yenə də efirdədir. Bugün gördüyünüz kimi şəhərimizin çox-çox tanınmış klinikalarının birində çox maraqlı bir buraxılış sizə təqdim edəcək. Qeyd edim ki, hər bir doğulan insan, xanım, xüsusən də xanımlar dünyaya uşaq gətirmək arzusunda olurlar və bu yolda hər zaman peşəkar həkim axtarışına çıxırlar. Bugün məhz sizlərə sözün əsl mənasında peşəkar, çox savadlı, tanınmış ginekoloq uzman cərrahla bağlı müsahibəni təqdim edəcək. Onun kimliyini biraz sir saxlayacağım, biraz sonra biləcəksiniz. Odur ki, gedək bizimlə. Rəşad Sultan, mama-ginekoloq, qadın xəstəlikləri üzrə uzman, 1993-94-cü illərdə Tibb Universitetini fərqlənmə diplomu ilə bitirib, Azərsu Tikinti Xəstəxanasında internatura keçib, 2000-2000-ci illərdə hərbi xidməti baş leytenant rütbəsi ilə başa vurub. 2004-2009-cu illərdə İstanbul Universiteti Cərrahpaşa Tibb Fakültəsi mama-ginekologiya kafedrasında uzmanlıq dərəcəsi alıb. 2009-2011-ci ildə müxtəlif klinikalarda ixtisası üzrə fəaliyyətə başlayıb. İdman hobbisi olsa da, futbolu izləməyi çox sevir. Stolüstü tenisdə isə çox iddialıdır. Amma ən çox sevdiyi idman növü xizək sürmədir. Sosial medianı izləyir və ara sıra ictimai mövzularda köşə yazıları yazır. Mənim adım Rəşad, soyadım Sultan. Özüm ginekoloqam. Azərbaycan Tibb Universitetini bitirmişəm 1999-cu ildə. Ondan sonra ixtisasım mama ginekoloqdur. Bu ixtisası Türkiyə Cumhuriyyəti, İstanbul Universiteti, Cərrahpaşa Tibb Fakültəsinin ginekologiya kafedrasında 5 il uzmanlıq təhsili alaraq əldə etmişəm. Nədir ginekologiya? Əgər eşitmisinizsə, diqqət etmisinizsə, mama ginekologiya deyilir bizim ixtisasa. Beləliklə, adından göründüyü kimi iki hissədən ibarətdir. Hamiləliklə məşğul olan hissəsi, hamiləlik və doğuş elmi, digər tərəfdə də qadın xəstəlikləri, yəni hamiləlikdən kənar qadın xəstəlikləri ilə məşğul olan hissəsi. Bu xəstəliklərin, bu elmin hansı hissələri ilə məşğul oluruq, hansı hissələrində öz işimizdə hansı fərqlilikləri edirik, onlar barədə istərdim ki, sizə məlumat verim. Əlbəttə ki, hardan başlaya bilərik? İlk növbədə düzdür, nə qədər aktual, nə qədər önəmli hamiləlik tərəfi olsa da, ümumiyyətlə bir şey qeyd edək ki, qadının bütün problemləri onun çoxalma funksiyası üzərində qurulub. Qadının bütün orqanları və ona uyğun olaraq da ginekologiya elmi qadın çoxalma funksiyasından bəhs edir. Ona görə də mən elə istərdim ki, birinci, hətta hamiləlikdən danışmamışdan qabaq, hamilə qalana qədər olan hissədən, yəni hamilə qalma problemlərindən danışım. Başqa sözlə desək, sonsuzluqdan danışaq. Amma yenə də sonsuzluqdan, hamiləlikdən danışmamışdan qabaq, yenə də biraz ixtisasımızı xırdalamaq istərdim. Sadəcə bundan ibarət deyil bizim işimiz. Sadəcə hamiləlik, sonsuzluq problemlərindən ibarət deyil. Hamilə qalmaq, uşağa qalmaq məsələlərindən kənarda qadın cinsiyyət orqanları ilə əlaqədar bir sıra xəstəliklər qarşımıza çıxır. Bunlar hansılardır? Hormonal pozğunluqlar ayrıca bir sahədir. Yəni, ginekologiyanın hormonlarla əlaqədar olan endokrinologiya hissəsi. Digər bir hissəsi əməliyyat tələb edən qadın xəstəlikləri, miomalar, kistalar. Digər bir hissəsi bəd xasiyyəli şişlərlə əlaqədar olan qadın xəstəlikləri. Başqa elmi dildə desək, ginekoloji, onkologiya. Bütün bunlarla əlaqədar növbəti söhbətlərimizdə İstərdim ki, hər biri haqqında, xüsusilə aktual xəstəliklər haqqında, onların müalicəsində meydana çıxan fərqliliklər haqqında sizə məlumat verək. Bəli, dəyərli izləyicilərimiz, əvvəldə qeyd etdiyimiz kimi bugünkü Xeyri Varın buraxılışında bütün ailələri, bütün xanımlara maraqlı olan hamiləlik dönəmindən, ginekoloji məsələlərdən danışacaq və çox-çox savadlı,
çox önəmli bu haqda bilgilər verən biz doktor Rəşad Sultan, ginekoloq cərrah doktor Rəşad Sultanla görüşümüz olacaq. Odur ki, heç ara tərpənmirsiniz. Məhz sizin doktora verəcəyiniz sualları mən buradan ona ünvanlayacağam. Gedək doktorun yanına. Salam doktor, necəsiz? Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Doktor, sizi yenə də salamlayıram, xoş gördük. Və mən elə ilk sualımı bax bundan başlamaq istəyirəm. Bizdə bir stereotiplər var ki, qız xeylağı, qız uşağı, qadın, xanım ancaq ailə qurandan sonra ginekoloqa müraciət etməlidir. Amma bunun həqiqətən ailə qurduqdan sonra çox ciddi problemləri üzə çıxır və bu birbaşa bunun altında yatan səbəblər məhz yeniyetməlik dövründən başlayan problemlərin əsasından olur. Ona görə də bax elə ilk sualımı belə vermək istəyirəm sizə ki, bir xanım ginekoloq həkimə, uzmana hansı yaşdan müraciət etməlidir və əsas bu yaşlarda hansı problemlər üzə çıxır? Valideynləri, yeniyetmə qızı olan anaları, valideynləri əsas iki məsələ narahat edir. Ümumiyyətlə, ailə quranda çoxalma funksiyası ilə əlaqədar, gələcəkdə hamilə qalmaqla əlaqədar, hamiləlik bir kənara qalsın, hormonal funksiyalarla əlaqədar iki məsələ əlaqədar edir. Hormonal pozğunluqlar və infeksiyalar. Yəni, bunlar həm hamilə qalmaq baxımından, həm də hamilə qaldıqdan sonra sağlam hamiləliyin həyatı gedib başa çatdırılmasında rol oynayır. Biz bu məsələdə hardasa gecikmələri də görürük, hardasa hiperdiagnostikada görürük. Məsələn, yeniyetmələr 18-20 yaşına qədər menstrual pozğunluqlar, biz bunlar menstrual gecikmələri normal qarşılayırıq. Ona görə də bəzi ailələr müraciət edirlər həkimlərə, lazımsız biz çox saylı analizlərdən keçirlər, müayinələrdən keçirlər, dərmanlar qəbul edirlər. Halbuki 18-20 yaşına qədər menstrual gecikmələri biz normal qəbul edirik. Amma bəzən də tam tərsi görürük ki, qadın 18-20 yaşına qədər gəlib çatıb qız uşağı, heç menstruasiya yoxdur, ikincili cinsi əlamətlər yoxdur, amma heç ailə məşğul olmayıb, yəni onun bu məsələnin problemi araşdırılması ilə, müalicəsi ilə. Ona görə də birinci növbədə, əgər qadında menstrual pozğunluq varsa, xüsusilə də məsəl üçün həddindən artıq qanaxmalar çox olursa, qan azlığına gətirib çıxara biləcək dərəcədə, o zaman həkimə müraciət edib, bunların üzərinə düşüb araşdırmaq lazımdır. İnfeksiyalar baxımından bir baxıma işimiz rahatdır, çünki nikah öncəsi ölkəmizdə infeksiyalara görə müayinələr məcburidir. Amma nikaha qədər də müəyyən müayinələrdən keçməkdə fayda var. Üçüncü bir məsələ, daha az danışılan bir məsələ, son 10 ildə, 20 ildə dünya tibbində tətbiq olunan bir məsələ barədə danışmaq istərdim mən. Uşaqlıq boynu xərçəngi dediyimiz bir xəstəlik var, hansı ki bugün həmin xərçəngin sırf viruslar tərəfindən törədildiyi artıq 100% sübut olunub. Bu virusun peyvəndi də artıq dünyada istehsal olunub. Məsələ ondadır ki, cinsi aktivliyə başladıqdan sonra, ailə həyatı qurduqdan sonra bu peyvəndi eləməyin mənası yoxdur. Ona görə də peyvənd məhz cinsi həyata başlamayan qızlarda, bakirə qızlarda tətbiq olunur. Düzdür, peyvəndin müəyyən qiyməti var. Ölkəmizdə bu rutin ənənəvi müalicəyə girmiş deyildir. Amma ki, yenə də mən istərdim fürsətdən istifadə edib bütün valideynlərə, qız övlad sahibi olan valideynlərə deyim ki, gələcəkdə uşaqlıq boynu xərçəngindən, onu törədən virustan qurtulmaq üçün, qorunmaq üçün bu peyvəndi eləyə bilərlər. Cinsi aktivliyə başlamamış qızlarda edilir bu. Doktor, mənə də maraqlıdır və tamaşaçılarımıza da çox maraqlıdır. Ailə planlaması nədir və nə üçündür? Və bizim gənc ailələrimiz ailə planlaması üzərində hansı işlər görməlidir? Ailə planlaması dediyimiz kimi, ailə qurmamışdan qabaq başlayır. Ən azından sübut olmuş başqa bir fakt da odur ki, fol turşusu əksikliyi olan qadınlarda sinir borusu defektləri, sadə dildə desək, beyin yırtığı, o beyin və onurğa beyni yırtığı kimi problemlər daha çox rast gəlinir. Və fol turşusunun profilaktik olaraq hələ hamilə qalmamışdan qəbulu bunların qarşısının alınmasında effektiv rol oynayır. Ona görə də fol turşusunu ailə qurduqdan sonra ya da belə deyək, hamilə qaldıqdan sonra başlamaq biraz gecikmiş sayılır. Fol bizdə belədir, ailə qurduqdan sonra, yəni bizim adət ənənəmizlə, artıq ilk gündən uşaq düşünülür, uşaq planlaşdırılır. Yəni bizim ailələrdə belə bir situasiya çox az-az rast gələrik ki, bir müddət
uşaq düşünülməsin. Ona görə əgər ailə qurulduqdan dərhal sonra uşaq planlaşdırılırsa, o zaman ailə qurmamışdan 1-3 ay qabaq fol turşusu qəbuluna başlamaq lazımdır. Bu öz yerində. İnfeksiyalarla əlaqədar da dediyimiz kimi, bətin daxili infeksiyaların, qan yolu ilə keçən infeksiyaların, cinsi yolla keçən infeksiyaların öncədən müəyyən edilməsində fayda vardır. Bunlar sağlam cütlərə aiddir. Yox, əgər istər kişidə, istər qadında müəyyən daha əvvəldən bilinən tibbi problemlər varsa, o zaman öncədən bunların müəyyən edilib, ailə qurmadan öncə bir-birinə bildirilməsi həm tibbi, həm hüquqi, həm də etik baxımdan məsləhətlidir. Məsəl üçün, bir menstrual gecikmələri olan bir qadın, menstrual gecikmələr nəyin göstəricisidir? Yəni, ovulyasiya getmir, yumurta hüceyrəyə yetişmir. Düzdür, bu çox asanlıqla həll olunan bir tibbi problemdir. Amma öncədən müayinə olunması, bunun ailə qurmadan öncə bilinməsi məsləhətdir. Həm ailənin özü tərəfindən, qız tərəfindən, həm də ailə quracağı insan tərəfindən bilinməsi məsləhətdir. Bunun birlikdə, yəni belə cütlərə bugün rast gəlirik, gəlib birlikdə bizdən məsləhət alırlar ki, proqnoz necədir bu vəziyyətdə, müalicə oluna bilənmidir. Yəni, o baxımdan da müayinə olunmaq, məsələn, biz uşaq məsələsində nə məsləhət görürük? Deyirik, əgər heç bir tibbi problem yoxdursa, ailə qurandan dərhal sonra, 2 ay, 3 ay sonra gəlib həkimə müraciət eləməyin mənası yoxdur. Bu, heç bir şikayəti olmayan cütlüklərə aiddir. Amma bilinən bir problem varsa, misal üçün, menstrual düzənsizlik varsa, orada bir ili gözləməyə ehtiyac yoxdur. Menstrual düzənsizlik varsa, deməli, ovulyasiya getmir. Ona görə, artıq 3-5 ay ərzində hamiləlik baş verməyibsə, hətta ilk aydan gəlib həkimə müraciət edib, ən azından səbəbini müəyyənləşdirməyə, ciddi səbəb varsa, yəni ovulyasiya getmirsə, ilk başdan ovulyasiyanı işə salan dərmanlardan istifadə etməyin yeri vardır. Doktor, bizi izləyən tamaşaçılarımızda çox maraqlı suallar yarana bilər və mənim şəxsən özümə də maraqlıdır ki, hamiləliyə hazırlıq nədir? Hamiləliyə hazırlıq normativləri nədir və sağlam hamiləliyin formulası necə olmalıdır? Qadın orqanizmində olan xəstəliklərin, xroniki xəstəliklərin hamiləliyin gedişinə təsiri və yaxud da ki, aktivləşməsi bizi risklərlə qarşı-qarşıya qoyur. Ona görə də sağlam hamiləliyin qeydinə qalmaq kimi bir tibbi məsələ var. Hamiləlikdən öncə müəyyən məsələlərə diqqət etmək. İkincisi, hamiləliyin gedişində həkim müayinəsindən keçmək, həkimin verdiyi tövsiyələrə riayət eləmək, istər həyat tərzi ilə, qidalanmaqla, hərəkət tərzi ilə əlaqədar, istərsə də tibbi məsələlər, yəni dərman müalicəsindən tutmuş müayinələrə vaxtı-vaxtında gəlməyə qədər. Doktor, artıq hamiləyik və bilirik ki, dünyaya uşaq gətirəcəyik. Ultrasəs müayinələrlə bağlı sual vermək istəyirəm. Mütəmadi olaraq nə hansı aylarda, hansı həftələrdə və ümumiyyətlə hamiləlik dövründə neçə dəfə ultrasəs müayinədən keçmək vacibdir və şərtdir? İlk 3 aylıqda, 12-13-cü həftədə biz həm rüşeymin varlığı, hamiləliyin təsdiqi baxımından baxırıq. Doğrudan da hamiləlik varmı, uşaqlıq daxilində normal gedişatı varmı, yoxmu? İçərdəki rüşeyim canlı mıdır, deyil midir? Yəni, ürək döyüntülərini görürük. Digər tərəfdən də artıq ilk 3 ayın, 3-cü aydan etibarən xromosom anomaliyası kimi, Down sindromu kimi qüsurların varlığı yoxluğu baxımından araşdırmağa başlayırıq rüşeymi. 1-ci 3 aylıqda 1-ci müayinə həyata keçirilir. 2-ci müayinə 20 həftədə həyata keçirilir. Bu da döldə müəyyən qüsurların varlığını yoxluğunu aşkara çıxarmaq məqsədi ilə. Niyə görə 20-ci həftədə? Çünki 20-ci həftədə artıq orqanlar, sistemlər bizim onları görə biləcəyimiz dərəcədə inkişaf etmiş olur. Amma geciksək, bu həftəni geciktirsək, həm qüsurları aşkara çıxarmaqda gecikmiş olaraq, həm döl böyüdükcə onun ultrasəsdə orqanların görülməsi getdikcə çətinləşir müəyyən səbəblərdən. Üçüncü müayinə 30-32-ci həftə arasında olmalıdır. Dölün inkişafını dəyərləndirmək üçün, yəni çəki yığırmı həftəsinə uyğun olaraq. Dördüncü müayinədə birbaşa doğuşdan əvvəl, haradasa 36-37-38-ci həftələrdə dölün doğuşa hazırlığı xarakteri daşıyan bir müayinə. Yəni, baş gəlişidir, sağrı gəlişidir, suyu necədir, ciftin yerləşməsi necədir. Yəni, doğuş öncəsi və ya keysəriyyə öncəsi bir məlumat almaq məqsədidir. Beləliklə, hamiləlikdə, normal fiziyoloji gedən bir hamiləlikdə ənənəvi ultrasəs müayinələrinin sayını 4-dən daha çox etməyin bir mənası yoxdur. Müəyyən riskli vəziyyətlərdə lazım gələrsə, 2 həftədə bir, hətta belə deyək, hər gün, gündə bir neçə dəfə belə ultrasəs müayinəsi aparıla bilər. Döldə inkişaf geriliyi şübhəmiz varsa,
biz oturub 1 ay, 2 ay onu gözləyə bilmərik. Biz onu dəqiqləşdirmək üçün, çəki artımını dəqiqləşdirmək üçün azı 2 həftədə bir ona baxmalıyıq. Bir şeyi qeyd eləyim, bu o demək deyil ki, ultrasəs müayinəsində elə zərəri vardır. Ultrasəs müayinəsi radioaktiv şüa deyil, mexaniki dalğalardır, səs dalğalarıdır. Sadəcə bizim qulağımızın eşidə bilmədiyi 20 min hertsin üzərindəki səs dalğalarıdır. Yəni onun döldə heç bir ziyanı yoxdur. Amma ziyanı yoxdursa, bu o demək deyil ki, bütün hamilələrə gündə 3 dəfə biz ultrasəslə baxmalıyıq və yaxud bir də ki, dediyim kimi, hədəfə yönəlik olmalıdır bu müayinə. Yəni, baxanda bilməliyik nəyə baxırıq və bunu da pasiyentə izah eləməliyik. Yəni, doğuşun gedişini ultrasəs müayinəsi göstərə bilməz, onu adi ginekoloji müayinə göstərir. Doğuşun nə vaxt baş verəcəyini də göstərmir. Yəni, hər müayinəndə olduğu kimi ultrasəs müayinəsində bir məqsədi, hədəfi vardır. Doktor, hamilə qadını bildik. Hamilə olmayan qadınlar, ümumiyyətlə, dünyaya uşaq gətirməyə planlayan, artıq ana olmuş, bir neçə dəfə hətta ana olmuş xanımlar ultrasəs müayinələrə hansı sıxlıqda getməlidir və daha çox bu dönəmdə hansı problemlər ortaya çıxır? Bizim klinikamızda belə bir proseduramız var. Evə yazılmamışdan qabaq, zaxı qadınların hamısına ultrasəs müayinəsi ilə uşaqlığı, qarın boşluğunu dəyərləndirdik. Yəni, doğuşdan sonra ola biləcək cif qalıntısından tutmuş, qan laxtalarına qədər, qarın boşluğunda ola biləcək qan yığıntılarına qədər, infeksiya mənbəyi ola biləcək, təhlükə yarada biləcək patologiyaları aşkara çıxarmaq məqsədilə. Bu, bəlkə də bütün dünyada ənənəvi tibb elmində tətbiq olunan bir müayinə deyil. Amma ki, nəzərə alsaq ki, ultrasəs müayinəsinin heç bir ziyanı yoxdur. Bunu biz tətbiq eləyirik bizdən, xəstəxanadan evə yazdığımız zahı qadınlara, pasiyentlərimizə. Bir də ki, qeyd elədik, 6 həftədən sonra bu dəyişikliklərin tamamlandığını görmək məqsədilə bir ultrasəs müayinəsi və ginekoloji müayinə eləmək olar. Yenə də deyirəm, risk, müəyyən risk daşıyan hamiləlik, doğuşu, keysəriyyə əməliyyatı çətinliklə keçən hamilələrə lazım gəlsə, uyğun çətinliyə, uyğun patologiyaya uyğun müvafiq olaraq yenə də ki, ultrasəs müayinəsini, ginekoloji müayinəni tətbiq eləmək olar. Ondan sonra qadınlarda müəyyən şikayətlər, müraciətlər baş verir. Ya qadın yenidən hamilə qalmağa hazırlaşır, bu dəfə ona potensial hamilə qalmağa hazırlaşan bir qadın kimi müayinə eləmək olar, sonraki dövrlərdən danışıram. Ya da bunu hətta üstünü, altını çizərək demək istəyirəm, qorunmaq məqsədilə. Məsələn, qadın soruşur, mən nə vaxt spiral qoya bilərəm qorunmaq məqsədilə. Soruşmursa da soruşmağı məsləhətdir. Yəni, qadın artıq evə yazılanda, zahı qadın, mütləq maraqlanmağı məsləhətdir həkimlə. Biz həkimlərin də vəzifəsi odur ki, qadının yadına salaq. Onun da vəzifəsi odur ki, əgər bundan sonra yaxın dövr ərzində hamilə qalmağı düşünmürsə, sonradan hamilə qalıb abort üçün müraciət etməkdənsə, əvvəldən qorunub hamilə qalmamağı tibbi cəhətdən də, etik cəhətdən də, hər cəhətdən məsləhətdir. Doktor, mən istəyirəm ki, gəlmişkən sizə güvəndiyim üçün, sizin həqiqətən çox dünya görüşlü, savadlı bir doktor olduğunuzu bildiyim üçün gəlmişkən istəyirəm bir ultrasəs müayinədən keçim. Ona görə də tamaşaçılarımıza da qeyd eləyək ki, biz hal-hazırda mən hamilə deyiləm, hamilə olmağa hazırlaşmıram, artıq 2 övladım var və istəyirəm ki, sadəcə olaraq bir xanım kimi ultrasəs müayinədən keçim və bunun nəticələrini sizinlə bölüşək. Ginekologiyanın ən populyar mövzusu olan normal doğuş və keysəriyyə barədə bir fikir mübadiləsi etmək istərdik. Əslində artıq hamı bilir ki, müasir elm, müasir tibb elmi normal doğuşu, təbii doğuşu
qadın sağlamlığı baxımından birinci yerdə tutur və bütün dünyada inkişaf etmiş ölkələrdə keysəriyyələrin sayının azaldılması və ya digər dildə desək, normal doğuşun artırılması, nisbətinin artırılmasına çalışılır. Bu, əlbəttə ki, sadə dildə desək, bəli, hər şeyin təbiisi gözəldir, o yüzden, o səbəbdən normal doğuşa meyil edilir kimi başa düşmək olar. Amma məsələ təkcə bunda deyil, hətta heç bunda deyil. Məsələ ondadır ki, tibbi statistika vardır və statistika göstərir ki, normal doğuş zamanı qadın sağlamlığı baxımından ağırlaşmalar istər yaxın dövrdə, istərsə də sonrakı illərdə daha az olur, keysəriyyədən sonra daha çox bəzi problemlərlə yanaşırıq. Biz belə danışdığımız zaman, bəzi izləyicilər, bəzi pasiyentlər, xəstə yaxınları, insanlar bunu keysəriyyənin yol verilməz, tamamilə çox ağır bir əməliyyat olduğu və nə olursa olsun buna getməmək kimi başa düşürlər və keysəriyyədən imtina etmək dərəcəsinə gəlib çatırlar. Bu gün istərdim ağırlıqlı olaraq bu sahəyə meyil edək söhbətimizdə. Yəni keysəriyyə bir qorxulu, dəhşətli bir əməliyyat deyildir. Biz deyirik ki, əgər göstəriş yoxdursa, doğuşun gedişində ana və döl üçün bir təhlükə və risk faktoru yoxdursa, o zaman keysəriyyə sırf xəstənin istəyi ilə, həkimin istəyi ilə keysəriyyə etməyə dəyməz. Söhbət əgər göstəriş yoxdursa olan vəziyyətdən gedir. Əgər göstəriş varsa, heç bir mübahisə, müzakirə açmadan, tibbi qayda qanunla, həkimin və tibbin qayda qanunlarına riayət edərək keysəriyyəyə gedib, sağlam ana və sağlam dölü, sağlam uşağı yaxınlarına təhvil vermək lazımdır. Yəni, daha çox onu vurğulamaq istərdim ki, keysəriyyə göstəriş olduğu zamanlarda xəstə yaxınları və ya xəstənin özləri əməliyyatdan qorxmasınlar. Həm öz xəstələrini, həm həkimi çıxılmaz vəziyyətdə qoyaraq keysəriyyədən imtina etməyə çalışmasınlar. Bunu da deməmişdən qabaq, yəni insanlarda keysəriyyəyə qarşı olan fobiyanı, qorxuları azaldacaq müəyyən informasiyalar vermək istərdim. Biz dedik ki, keysəriyyə zamanı qadın sağlamlığı baxımından müəyyən risklər daha çoxdur. Amma ki, biz bu riskləri azaltmaq üçün xəstəxana şəraitində əlimizdən gələn hər şeyi eləyirik. Yəni, istər sterillik baxımından, əməliyyatxananın rahatlığı baxımından, istərsə də əməliyyatdan sonrakı dövrdə infeksiya ilə mübarizə, qan laxtalanması sistemi ilə mübarizə baxımından bu ağırlaşmaları minimallaşdırmaq üçün əlimizdən gələn hər şeyi edirik. Və ildən ilə statistikalar göstərir ki, bu tip ağırlaşmaların miqdarı azalır. Ona görə də keysəriyyə fobiyası olanlar bu fobiyanı özlərinə atıb rahatlıqla göstəriş varsa keysəriyyə əməliyyatını qəbul etməyi tövsiyə edirəm. Sadəcə ən çox bu sualla, bu söhbətimizdə keysəriyyəni təbliğ edirik kimi çıxmasın, amma ki, keysəriyyə göstərişlər barədə istərdim bir-iki kəlmə deyim. İndi ki, dedik ki, keysəriyyə hər zaman göstərişlə olmalıdır. Hansı göstərişlərdir? Adətən bu sualla qarşılaşırıq hamiləliyin son dövründəki müayinələrdə. Doktor, bizim xəstəmiz normal doğuş olacaq, yoxsa kesir olacaq? Onu qeyd edim ki, cavab belədir. Göstərişlər iki qrupa bölünür şərti olaraq. Doğuş fəaliyyəti başlamadan öncə meydana çıxan, ortaya çıxan, müəyyənləşdirilən göstərişlər, doğuş fəaliyyəti meydana çıxdıqdan sonra müəyyənləşdirdiyimiz göstərişlər. Yəni, məsələn, döl tərsidir, tərs durubsa, köndələn durubsa, cif gəlişi varsa, döl çox böyüdürsə, biz əvvəlcədən sağrı gəlişi varsa və yaxud daha əvvəl keysəriyyə əməliyyatı keçirilibsə, biz əvvəlcədən müəyyənləşdiririk ki, bu qadın keysəriyyə ilə hamiləliyi sonlandırmalıdır və onun gününü, tarixini təyin edib planlı əməliyyat kimi keysəri həyata keçiririk. Amma bir çox halda da doğuşun gedişində bu göstərişlər yoxsa doğuşun gedişində də keysəriyyə üçün göstəriş meydana çıxa bilər. Dölün ürək döyüntülərində pozulma olarsa, açılış getməzsə, döl ilərləməsə doğuş yollarında, o zaman doğuşun gedişində də hər an keysəriyyəyə dönə bilərik. Bu situasiyanı çox pasiyentimizin bilmədiyinin şahidi oluruq. Belə ki, pasiyentlər elə bilirlər ki, doğuşun gedişində, əgər qadın doğuşa buraxılarsa və doğuşun gedişində problem yaranarsa, doğuşun gedişində keysəriyyəyə dönmək mümkün deyil və o qadın fəlakətlə üzləşər. Belə bir şey yoxdur. Doğuşun əvvəlinin axırına qədər istənilən anında keysəriyyəyə dönüb, ortaya çıxan riskləri aradan qaldırıb,
dölü azad edib, qadını da sağlam şəkildə ailəyə təhvil verə bilərik. Ona görə də doğuşa gedərkən də bu rahatlıqla getməyi məsləhət görürəm. Keysəriyə lazım olduğu zaman da, keysəriyə gedərkən də qadınların psixoloji cəhətdən rahat olmalarını həm tövsiyə edirəm, həm də bütün qadınlarımıza bu fürsətdən istifadə edərək, həm ruh, həm mənəvi cəhətdə, həm də fiziki olaraq sağlam hamiləliklərini başa vurmağını və vurmaqlarını, xəstə yaxınlarına da həm sağlam uşağa, həm də sağlam anaya yaxın zamanda qovuşmalarını arzu edirəm. Bəzən sonsuzluq deyib özündən qapılan, bəzən ayrılan, yollarını ayıran cütlüklərimiz olur. Düzdür, son artıq 10 illikdə, 15 illikdə buna çox az rast gəlirik. Çünki bunun çox gözəl bir artıq variantı var. Bizim elmin, tibb elminin inkişafı və süni mayalanma deyilən bir metod var. Bu metod kimlərə uyğundur, kimlərə olmalıdır və artıq neçə ildən sonra hamilə qalmamağa qərar vermək lazımdır və süni mayalanmaya müraciət etmək lazımdır. Süni mayalanmaya da əlbəttə ki, müəyyən göstərişlər vardır. Birbaşa göstərişlər vardır, mütləq göstəriş deyirik buna, bir də nisbi göstərişlər vardır. Hansı ki, bu xəstəlikdə, bu situasiyada biz bu proseduranı edə də bilərik, etməyə də bilərik, hansı halda etməliyik, hansı halda etməməliyik, onlar hamısı aydınlaşdırılır. Birbaşa göstərişlərdə, mütləq göstərişlərdə, məsəl üçün, boru faktoru. Qadının boruları bağlıdırsa hər hansı bir səbəbdən, infeksiyadan, uşaqdan, kənar hamiləlikdən, cərrahi proseduradan bağlıdırsa, onun süni mayalanmadan başqa bir çarəsi yoxdur. Yaşı nə olursa olsun, sonsuzluq müddəti nə olursa olsun, onu orada göstəriş süni mayalanmadır. Kişidə spermatozoidlərin sayı minimalsa, tək-tükdürsə və yaxud da heç yoxdursa, həmin cütün süni mayalanmadan başqa bir çarəsi yoxdur. Amma digər hallarda, spermatozoidlərin nisbi sayı azlığında, səbəbi bilinməyən sonsuzluqda, polikistoz kimi hormonal pozğunluqlarda, uzun müddətli konservativ müalicələrin effekt vermədiyi hallarda artıq bir müddətdən sonra ancaq keçmək olar, bir müddətli konservativ müalicələrdən sonra etap-etap, yəni addım-addım, yenə də tibb elmində belirləndiyi etaplardan keçdikdən sonra ancaq süni mayalanmaya son çarə kimi əl atmaq olar. Hamiləlik zamanı ən çox rast gəlinən infeksiyalar barədə istəyirəm danışaq. Bu infeksiyalarla bağlı müəyyən miflər formalaşıbdır. Bəzən xanımlar özlərindən müəyyən müalicə metodları filan fikirləşirlər. Bu infeksiyalar haqqında sual vermək istəyirəm və bu infeksiyaların fəsadı, doğulacaq uşağa fəsadı və ən vacib, ən önəmli son illər deyək də təhlükə törədə biləcək düşündüyümüz hepatit B, A, B, C virusunun uşağı keçmə ehtimalları nə qədərdir? Misal üçün, hepatitlər, biz rutin 2 qrup infeksiyanı yoxlayırıq. Hepatitlər bir qırağda və baş hərfləri ilə torç adlandırdığımız toksoplazma, məxmərək, sitomegalovirus qrupundan olan infeksiyalar. Hepatitlər birbaşa plasenta vasitəsilə, hepatit B-si, plasenta vasitəsilə dölə keçmir. Onlar ancaq doğuş əsnasında və doğuşdan sonrakı dövrdə çox-çox az ehtimal vardır dölə keçməyə. Ona görə də biz bu infeksiyalara praktik olaraq heç dölü narahat etməyən infeksiyalar kimi baxırıq. Hepatit beynin peyvəndi vardır. Ona görə uşaq doğulduqdan sonra rutin olaraq bütün uşaqlara hepatit B peyvəndi edilir. Peyvəndlər iki cür olur, aktiv və passiv. Aktiv peyvənd hamısına edilir. Passiv immunizasiya, yəni hepatit B-yə qarşı immunoglobulin isə anası hepatit B daşıyıcısı olan qadınların uşaqlarına edilir, qorunmaq məqsədi ilə. Bu baxımdan elmin nailiyyətlərindən rahatlıqla istifadə edirik. Ondan sonra HIV, yəni insan immunodefisit virusu və sifilis birbaşa anadan uşağa keçə bilir plasenta vasitəsilə. Ona görə də bunların yoxlanmağında fayda vardır. Amma bunlar nadir rast gəlinir bugün cəmiyyətdə, bizim cəmiyyətimizdə. Ondan sonra o ki qaldı ən ənənəvi yoxladığımız torç infeksiyaları, xalq arasında çox yaxşı bilinən toksoplazma, məxmərək və sitomegalovirus. Belədir ki, bir çox Avropa ölkəsində bunların ənənəvi istifadəsi dayandırılıb. Nəyə görə? Çünki toksoplazma və sitomegalovirus çox nadir hallarda rast gəlinir, sıfıra yaxın demək olar ki. Ona görə də
çox da narahat olmaq lazım deyil bu baxımdan. Bizim o alışdığımız immunoglobulin G baxılmalarını bir kənara qoymaq lazımdır. Çünki onlar bununla keçirilmiş infeksiyanı göstərir ki, hamımız bu infeksiyanı keçirmişik. Bizim üçün önəmli olan hamiləlik zamanı bu infeksiyanı keçirib-keçirməməkdir. Onun da müvafiq analizləri vardır. Yəni sözümün canı odur ki, hər dəfə toksoplazma sitomegalovirus müsbət çıxanda panikaya düşmək lazım deyil. Araşdırdıqca müvafiq analizlər yolu ilə gedəndə görürük ki, bunların hamısı yanlış həyəcan siqnalıdır. Heç o qədər narahatçılığa ehtiyac yoxdur və infeksiya yoxdur ortada, sadəcə bir analiz müsbətliyindən ibarətdir. Yəni hər analiz müsbətliyi bir xəstəlik varlığı demək deyildir. O ki, qaldı məxməriyə, eyni sözlər məxməriyə də aiddir. Amma məxmərək doğrudan da elə nadir bir xəstəlik deyildir. Və ən teratogen infeksiyadır. Yəni, əgər ana hamiləlikdə məxmərək keçirərsə, dölün zədələnmə ehtimalı, qüsur ehtimalı 100%-ə yaxındır. Ona görə də hamiləlikdə məxmərək keçirilməsi təsdiq olunarsa, bunun hamiləliyin sonlandırılması üçün bir göstəriş hesab oluna bilər. Amma buna da nadir hallarda rast gəlirik. Nəyə görə? Çünki hamımız uşaqlıqda məxmərək keçirmişik deyə, hamiləlikdə məxmərək keçirilməsi çox nadir bir haldır. Doktor, biz söhbətimiz əsnasında daha çox hamilə xanımlara ünvanladıq ismarıcılarımızı, mesajlarımızı, amma bizi təbii ki, hamilə olmayan xanımlar, adi xanımlar, yəni ailə qurmağa hazırlaşan, artıq uşaqları böyük olan xanımlar da izləyir. Ümumiyyətlə, qadın xəstəlikləri ilə bağlı istəyirəm siz bizim tamaşaçılarımıza, izləyicilərimizə məlumat verəsiniz. Bizə ginekoloq kimi hansı yaşlarda, hansı xəstələr daha çox müraciət edir? Məsələn, biz qapıdan pasient girəndə artıq onun yaşına görə təxmin edirik ki, hansı xəstəliklə əlaqədar müraciət edəcək. Məsələn, 15-20 yaş arası qadınlar müraciət edir daha çox ya menstrual pozğunluqlarla, ya da menstrual ağrılarla. 20-35 yaş arası əlbəttə ki, 85% hallarda hamilələrdir, qalan 15% hallarda hamilə qalmaq istəyənlərdir. Ya da bu səbəbdən ortaya çıxan patologiyalardır. Yaş artdıqca daha çox xoş ya bəd xasiyyəli şiş xarakterli problemlər ortaya çıxır. Hə, bir 40-50 yaş arası vardır, yenə də hormonal pozğunluqlar ön plana gəlib çıxır. Onunla yanaşı orqanik problemlər də ola bilir. Miomalar, kistalar. Niyə görə bu yaşda daha çox olur? Çünki əvvəla, misal üçün, 25-30 yaşında yeni yaranmış bir mioma artıq 40-50 yaş arasında özünü bəlli etməyə başlayır. Qanaxma verir, ölçüsü böyüyür, qadın yaşı ilə əlaqədar bəd xasiyyəli olmasından qorxur. Eyni şey, eyni söhbət kistalara da aiddir. Yəni, əgər biz 25-30 yaşında arası hər kistaya potensial funksional kimi baxırıq, xoş xasiyyəli kimi baxırıqsa, yaş getdikcə daha çox narahat olub, əməliyyata daha çox meyil edirik. Yəni, belədir. Xəstəliklərin dağılma yelpazəsi, paylanma yelpazəsi bu şəkildə olur. Doktor, siz çox önəmli, qızıl vaxtınızı bizə ayırdınız. Biz sizə buna görə təşəkkür edirik və tamaşaçılarımıza qeyd edeyim ki, doktor bugün çox gözəl bir prosesin bizimlə birlikdə şahidi olacaq. Əslində, biz onunla birlikdə şahidi olacaq. Doktor əməliyyata gedəcək və dünyaya bir körpəmiz gələcək. Biz bunu da lentə alacaq, o xoşbəxt anları. Və sona yaxınlaşdıq, amma qeyd edeyim ki, doktorumuzla biz yenə də görüşəcək, sizə maraqlı olan suallarımızı hər zaman ünvanlayacaq, amma bugünlük düşünürəm ki, sizə çox-çox maraqlı, önəmli məsləhətləri məhz uzman ginekoloq, cərrah Rəşad Sultandan biz ala bildik. Odur ki, gedək əməliyyatımızda gözəl bir anın şahidi olaq.
Sonsuzluqdan danışarkən, ümumiyyətlə qadın reproduktiv sistemindən, ginekoloji orqanlardan danışarkən, burada ayrıca bir sahədə istər qadının çoxalma funksiyasına təsir etsin, istərsə də etməyib də başqa şikayətlər səbəbi ola biləcək ginekoloji cərrahi xəstəliklərdir. Bu, əlbəttə ki, geniş mövzudur. Amma yenə də ginekoloji orqanlarda ən çox etdiyimiz əməliyyatlar sonsuzluq səbəbi ola biləcək qadın ginekoloji və eyni zamanda cərrahi müdaxilə tələb edən qadın xəstəlikləri barədə bir neçə kəlmə diqqətinizi çatdırmaq istərdim. Ən çox ginekoloji əməliyyat edilir bütün dünya üzrə bu informasiya var miomalarla əlaqədar. Nədir mioma? Mioma uşaqlığın xoş xasiyyəli şişidir, uşaqlığın əzələ toxumasının xoş xasiyyəli şişi. Xəstələrə bunu bu şəkildə izah etdiyimiz zaman şiş sözü onlarda bir qorxu yaradır. Ona görə də xoş xasiyyəli sözü isə bu qorxunu aradan qaldırmağa kifayət etmir. Ona görə də mən belə izah edirəm öz pasiyentlərimə. Xoş xasiyyəli şişin ən tipik misalı dəridəki xallardır. Yəni, dərinin xoş xasiyyəli şişinə xal deyilir. Uşaqlıq əzələ toxumasının, uşaqlıq divarının xoş xasiyyəli şişinə də mioma deyilir. Yəni, dəridəki xal nə dərəcədə aktual, önəmli və qorxuludursa, uşaqlığın mioması da o dərəcədə qorxuludur. Və ya başqa cür desək, o dərəcədə qorxusuzdur. Bəs niyə görə biz miomalarla əlaqədar bu qədər əməliyyat etməli oluruq? Hər bütün hallarda mı biz əməliyyat etməliyik? Əməliyyat etdiyimiz hər halda əməliyyat məcburidir və əməliyyat etməsəydik də mi olardı? Əlbəttə ki, əməliyyat olunan xəstələrə baxanda orada miomanın yerləşməsinə, ölçüsünə, verdiyi şikayətlərə, verdiyi narahatlıqlara baxanda baxıb görürsən ki, əməliyyat olunan xəstəliklərin böyük bir hissəsi əməliyyat olmasa da öz həyatlarını davam elətdirə bilərdilər və bundan heç bir zərər görməzdilər. Adətən xəstələr hansı qorxu ilə əməliyyata gedirlər? Birdən gələcəkdə uşağım olmaz, hamilə qalarsam mioma hamiləliyin gedişinə təsir göstərər və yaxud da ki, mioma böyüyüb-böyüyüb xoş xasiyyəli şiş, bəd xasiyyəli şişə çevrilər. Bu sualların hər birisinə ayrı-ayrı cavab gətirməmişdən qabaq bir şey qeyd edim ki, bəs hansı hallarda əməliyyat olmalıdır? Mioma əgər bir problem yaradırsa, əməliyyat olmalıdır. Ən çox yaratdığı problem qanaxmadır. Yəni, çoxalma ilə sonsuzluqdan danışmamışdan qabaq onu qeyd edim ki, miomanın ən çox verdiyi şikayət qanaxmadır. Və miomanın yaratdığı qanaxmanı dərmanlardan qaldırmaq olmur. Ona görə də əgər mioması olan bir xəstədə doğrudan da qanaxma varsa, onu əməliyyat etmək məsləhətdir. Yəni, əməliyyat olunması miomalar barədə bu qədər. Bir digər mioma qrupu vardır ki, uşaqlığın daxilinə doğru böyüyən, ölçüsündən asılı olmayaraq, bunlar sonsuzluq səbəbi ola bilir. Yad cisim kimi təsir göstərib sonsuzluq səbəbi ola bilir. Ona görə də sonsuzluq müalicəsi aparmamışdan qabaq da bu miomaları əməliyyatla götürmək olar. Amma yenə də deyirəm, uşağı olmayan bir cütlükdə mioma əməliyyatı etməmişdən qabaq doğrudan da bu miomanın sonsuzluq səbəbi olub-olmayacağını 100 dəfə ölçüb 1 dəfə biçmək lazımdır. Bizim əməliyyatla əlaqədar xəstəyə vura biləcəyimiz zərərləri düşünmək lazımdır ki, bunları düşünmək, ölçmək, biçmək biz həkimin işidir. Amma bu ölçmə, biçmə prosesində hansı faktorlar bizi yönləndirir? Həkimlik vicdanı, savadı, təcrübəsi və müasir tibbin məlumatlarını xəstəyə faydalı ola biləcək şəkildə nəzərə almaq. Biz də öz təcrübəmizdə sırf bu faktorları, vicdan faktorundan tutmuş, savad və xəstəyə faydalı olmaq faktorlarına qədər hamısını tətbiq eləməyə çalışırıq. Miomalar hansı hallarda, bayaq qeyd etdiyimiz kimi, hansı faktorlar xəstələri əməliyyat masasına gətirib çıxarır? Bunlardan birisi bəd xasiyyəli şiş qorxusudur. Onu qeyd edək ki, miomalar sadəcə mində bir halda bəd xasiyyəli olurlar. Daha doğrusu belə deyək, mioma deyə gördüyümüz şişlər sadəcə mində bir halda bəd xasiyyəli olurlar, sarkoma olurlar. Qalan, üzr istəyirəm, 0,1% halda bəd xasiyyəli olurlar, yəni mində bir halda. Qalan 99,9% halda onlar xoş xasiyyəlidirlər. Yaxşı, o 0,1%-i biz necə aşkar edə bilərik? Dinamik müşahidə ilə. Əvvəlcə 3 ay sonra, sonra 6 ay sonra, sonra isə ildə bir dəfə ultrasəs müayinəsi ilə bu problemi çox təhlükəsiz şəkildə xəstəni qorxutmadan həll etmək mümkündür. Bir şey də qeyd edim ki, mioma qadınların 25%-ində, bəlkə daha çoxunda vardır.
Sadəcə miomaya görə biz onda gərək qadınların 25%-ni əməliyyat edək ki, bu da yol var verilməz bir situasiyadır. Buna görə də bəd xasiyyəlik qorxusu haqqında danışarkən bu faktorları nəzərə almaq lazımdır. Hamiləliyə təsir etmə, çoxalma funksiyasına təsirləri haqqında da danışdıq ki, onu müəyyən etmə biz həkimlərin işidir. Digər əməliyyat səbəbi, ginekoloji əməliyyat səbəbi kistalardır. Kistalarda isə miomalardan da daha diqqətli olmaq lazımdır. Çünki kistaların çoxusu gəlib gedən itən olurlar. Baxmayaraq ki, miomalar məsələn varsa vardır və heç vaxt sorulmurlar, amma kistaların çoxusu funksional olurlar. Heç itməyən, sorulmayan, funksional olmayan kistalar belə əvvəllər fikirləşildiyi kimi yumurtalığa təsir edib ona zərər vurmurlar. Amma bizim kista götürərkən yumurtalığa vurduğumuz zərər xəstə üçün arzu olunmaz ola bilər. Ona görə də kista əməliyyatlarından daha da qaçınmaq, kista əməliyyatlarına göstəriş təyin edərkən daha da diqqətli olmaq lazımdır. Kista əməliyyatı edərkən, yumurtalıq kistasını çıxararkən bizim üçün bir nömrəli, hətta deyərdim, tək kriteriya, tək şübhə, tək qorxu onun bəd xasiyyəli olma ehtimalı olmalıdır ki, bunun üçün də tibbidə 6-7-8 bəd xasiyyəli kriteriyalar vardır. Yəni, əgər kista iki tərəflidirsə, onkomarker dediyimiz maddələr qanda yüksəlibsə, kistanın ultrasız görüntüləri, xəstənin yaşı, kistanın ölçüsü bəd xasiyyəliyə işarə edirsə, o zaman əməliyyat etmək olar. Əgər kistanın bəd xasiyyəli olmadığını düşünürüksə, o zaman əməliyyatdan mümkün olduğu qədər qaçmaq lazımdır. Beləliklə, ginekoloji əməliyyatlar, xüsusilə sonsuzluqla iç-içə olan ginekoloji əməliyyatlarda 1000 dəfə ölçüb bir dəfə biçmək, vicdan və xəstəyə faydalı olmaq faktorlarını mütləq nəzərə almaq lazımdır. Bu o demək deyil ki, bütün ginekoloji əməliyyatlar sadəcə bu istiqamətdədir. Başqa ginekoloji əməliyyatlar da vardır. Xəstənin həyat fəaliyyətinə mənfi təsir edən xəstəlikləri aradan qaldırmaq üçün. Bunlardan ən çox rast gəldiyimiz uşaqlıq və uşaqlıq yolunun sallanması xəstəliyidir. Çox doğan qadınlarda, yaşlı qadınlarda tez-tez qarşımıza çıxır. Sallanma mahiyyət etibarilə yırtıq deməkdir, yəni qasıq yırtığı, xalq arasında qırıca adı ilə məşhur olan. Nə demək istəyirəm bununla? Yəni, uşaqlıq sallanması olan bir xəstə əməliyyat olmağa məcbur deyil. Öncədən bir şey qeyd edim ki, əməliyyatdan başqa bunun bir dərmanla müalicəsi yoxdur. Əməliyyat olmaq da məcburi deyil. Bu sadəcə xəstəyə diskomfort verir, burada əməliyyat qərarı xəstəyə məxsusdur. İstərsə əməliyyat olub o diskomfortu aradan qaldıra bilər, istərsə o şəkildə yaşaya bilər. Bizim şəxsi fikrimiz diskomfortla uzun müddət yaşamaqdansa ən qısa zamanda əməliyyat olmaq məsləhətdir. Əməliyyat şəkli də müasir dövrdə uşaqlıq sallanmalarında qarnı açmağa ehtiyac yoxdur. Vaginal yolla uşaqlıq çıxarılıb, sallanan orqanlar tikilib, plastika oluna bilir və xəstə heç əməliyyat olmamış kimi, qarnında əməliyyat izi olmadan, əməliyyat yarasının problemlərini yaşamadan 2 gün sonra evinə gedə bilir. Doktor, sizə bir daha təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bizim izləyicilərimizə, xanımlarımıza mən düşünürəm ki, fərqli, daha yeni, daha innovativ məsələlərlə bağlı siz məlumatlar verdiniz və sizin həqiqətən verdiyiniz məlumatlarda çox elmi, tibbi əsaslara söykənən məqamlar var. Buna görə sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdarıq. Biz xanımlar gözəl olmaq istəyirik. Gözəl yeməkləri bişirməyi də sevirik. Sağlam olub dəblə ayaqlaşmaq istəyirik. Dincəlmək, istirahət önəmli. Təhsil isə bizdə şərtdir. Həyata dair hər şeyin gözləməyin xeyri var. İzləməyin xeyri var.